Bu qədər də olmaz, dedirdən bir məqamla danışacağıq. Təbii ki, söhbət qəbirstanlıqdan bir neçə məzarın sinə daşının oğurlanmasından gedir. Hadisə Hövsan qəbirstanlığında qeyd alınıb. Sual olunur ki, bunu törədən şəxslər nə vadar edir ki, bu cür çirkin əməllərə əl atsınlar? Məsələni əməkdaşımız Hürü Əliyev araşdırıb izləyək. Hövsan qəbirstanlığında insanlığa sığmayan əməl, belə ki, bir neçə məzarın sinə daşı və güldanları oğurlanıb. Xatırladım ki, bu hadisə birinci dəfə deyil baş verir. Elə bu qəbirstanlıqda təxminən 6 ay bundan əvvəl də eyni hal yaşanıb. Rəhmətə gedən şəxslərin yaxınlarını da narahat edən budur. Hövsan qəsəbə sakinləri indi əzizlərinin məzarlarını hər dəfə ziyarət edəndə sözün əsl mənasında təəccüblənirlər. Elə Arif Məmmədovun da qardaşı ailəsi ilə atasının məzarını ziyarət edəndə gözlərinə inanmayıb. Ayın 29-cu qardaşım yoldaşınla oğlu gəlir atasını ziyarət eləmə, gəlib görür, mənə zəng elədi ki, əmi, babanın sinə daşından güldanları gedib. Mən də onun səhərsi 102 qaynaq xəttə zəng elədim. Bizdə dəyən ziyan 2 dənə güldandır, bir də sinə daşı. 2 güldanın biri 100 manatdır, sinə daşı da 1400-1600 manat deyilər. Bu məzarın isə kənar hissəsindəki mərmər oğurlanıb. Məzarın yanında digər bir şəxsin məzarına isə nəzər saldıqda aydın olur ki, həmin şəxslər elə bu hissədəki mərməri də oğurlamaq istəsələr də, amma buna nail ola bilməyiblər. Atasının məzarını ziyarət etməyə gələn Bəxtiyar Abdullayev görüb qəbirin sinə daşı yoxdur. Deyir, burada heç bir nəzarətin olmaması üzündən qəbirlərə qənim kəsirlər. Müsahibin başqa bir sinə daşı olmayan məzarı da göstərərək bildirdi ki, qəbir üstü abidənin bütün daşları hamısı oğurluq materiallardandır. Buradan da gördüyümüz kimi bu baş daşının yastığı deyirlər. Bunun armaturu Qaradağ rayonundan, Səngəçaldan oğurlanmış daşdır. Həmin bu abidənin düzəldilməsi üstündə də cinayətkarlar yaxalanıblar. İndi həmin bu bütün materiallar deyilənə görə geri qaytarılacaqdır. Burada qəsəbə sakinlərindən öyrəndik ki, onların şikayətindən sonra 2 nəfər saxlanılıb. Məsələyə aydınlıq gətirmək üçün qəbirstanlığın nəzarətçisi Vaqif adlı şəxslə əlaqə saxladıq. Bildirdi ki, oğurluq edən elə həmin yerdə qəbir daşları düzəldən sexdə işləyən şəxsin özü olub. Belə üzdən tanıyam ki, o bura gəlb gedirdi, daş qoyurdu burada. Qıraq yerdən gəlmədi, bizim yerimiz döyüldü orada da, bunlar. Mən necə şübhələnmişdim ondan ki, bu adam düzəməli adam deyil. Özdə məzardaş gəldirdi. Tutan oğlanın atası, polislərə söz verir ki, birinci gün Allah deyilsin, gün ərzində daş qoyulacaq yerinə. İndi qalır bərbat hala salınan qəbirlərin yenidən bərpa edilməsi. Hürü Əliyeva, Bədəl Bədəlov, İTV Xəbər.